Tam yaşayışlı binanın ikinci mərtəbəsi. Kupçalı, üstəlik də tam əşyalı mənzilimiz çıxıb satışa. Eyvan hissəsidir və bu isə mənzilimizin zal hissəsi. Bəli, nə görsə qiymətə daxil saxlanılır. Əşyalar da hamısı təzə, bəzisi salofondadır hələ. Tam yaşayışlı binanın ikinci mərtəbəsi. Qaz, su, işıq, internet xəttinə qədər mövcuddur. Mənzilimizin giriş hissəsi və ümumi foyeni bir daha sizə göstərirəm. Bax, bu hissədə qəşəng bir угловой, qəşəng bir şkaf yığa bilərsiniz. Mənzilimiz Masazırın girişində, babanın plakatına yaxın bir yer. Heydərov plakatına tam yaxın bir məsafədə yerləşir. Bir daha əşyaları sizə göstərirəm. Bəli, yaşayışlı binanın ikinci mərtəbəsidir bura, kupça əldə. 60 kvadrat qanuni iki otaqlı mənzilimiz 94 minə təklif olunur. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Əziz müştərilərim, kanala abunə olun ki, bax belə gözəl evləri ilk siz görüb gəlib ala biləsiniz. Məndən bu qədər. Sağ olun.